Milli Məclisin plenar iclası keçirilir. İclasın birinci məsələsi ölkə ərazisində elan olunmuş hərbi vəziyyət rejiminin ləğvi ilə bağlı. Prezident İlham Əliyev tərəfindən Milli Məclisə təqdim olunan təqdimatın müzakirəsi idi. Qeyd edim ki, Azərbaycanda hərbi vəziyyət rejimi sentyabrın 28-i gecə saat 00:00-dan qüvvəyə minib. Bu, Azərbaycan ordusunun başlattığı əks həmlə əməliyyatının başlaması ilə əlaqədar idi. Artıq Azərbaycan müharibədən qalib kimi ayrılıb, dünən zəfər paradı keçirilib və hərbi vəziyyət rejiminin ləğv olunması ilə bağlı Prezident tərəfindən Milli Məclisə təqdimat göndərilib. Milli Məclis həmin təqdimatı müzakirə etdi və beləliklə dekabrın 12-si saat 00:00-dan etibarən hərbi vəziyyət rejiminin ləğvi ilə bağlı qərar qəbul edildi. Hörmətli həmkarlar, biz gündəliyin məsələlərinə keçirik. Nəzərinizə çatdırım ki, gündəliyin ilk iki məsələsi Milli Məclisin qərar layihələridir. Hörmətli həmkarlar, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev hərbi vəziyyətin ləğv edilməsi haqqında fərman imzalamış və həmin fərmanı təsdiq edilmək üçün bizə Milli Məclisə təqdim etmişdir. Və biz indi bu birinci məsələyə keçirik. Hərbi vəziyyətin ləğv edilməsi haqqında fərmanın təsdiq edilməsi barədə danışmalıyıq və məsələyə dair məlumat vermək üçün mən Milli Məclisin Müdafiə, Təhlükəsizlik və Korrupsiya Komitəsinin sədri hörmətli Ziyafət Əskərova söz verirəm. Ziyafət müəllim, buyurun. Çox sağ olun, hörmətli xanım sədr, hörmətli həmkarlar. Bildiyiniz kimi, sentyabrın 27-sində Ermənistan Respublikasının silahlı qüvvələri beynəlxalq hüquq normalarını çoxlu surətdə pozaraq müxtəlif növ silahlardan, o cümlədən ağır artilleriyadan istifadə etməklə bir neçə istiqamətdən Azərbaycan Respublikasının yaşayış məntəqələrini və hərbi mövqələrini atəşə tutmuş, nəticədə mülki şəxslər və hərbçilər arasında ölən və yaralananlar olmuş. Bu hücumların qarşısının alınması məqsədi ilə Azərbaycan ordusunun əks hücum əməliyyatları başlamışdır. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyev Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 29-cu bəndini və 111-ci maddəsini rəhbər tutaraq Ermənistan Respublikasının Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsini və ətraf rayonlarının işğal edilməsini, Azərbaycan Respublikasına qarşı silahlı hücumlar etməsini və mütəmadi hərbi təxribatlar törətməsini nəzərə alaraq 2020-ci il 28 sentyabr saat 00:00-dan Azərbaycan Respublikasının bütün ərazisində hərbi vəziyyət elan edilməsi barədə fərman imzalamışdı. Qanunvericiliyin mövcud tələblərinə uyğun olaraq fərman təsdiq olunmaq üçün Azərbaycan Respublikasının Milli Məclisinə göndərilmiş. Azərbaycan Respublikasının Milli Məclisi 27 sentyabr 2020-ci ildə hərbi vəziyyət elan edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanının təsdiq edilməsi barədə müvafiq qərar qəbul etmişdir. Hörmətli həmkarlar, böyük məmnunluq sizlə qeyd etmək istəyirəm ki, Ali Başkomandanın verdiyi əmrləri, döyüş tapşırıqlarını yüksək dəqiqliklə icra edən rəşadətli müzəffər ordumuz, Azərbaycan xalqının əsrlər boyu mövcud olmuş döyüş ruhundan qaynaqlanan bir şücaət göstərmişdir. Sürətli və dəqiq atəş zərbələri ilə müşayiət olunan əks hücum əməliyyatları nəticəsində ordumuz müharibə tarixində ən müasir döyüş və hücum taktikasını baş etdirmişdir. Dünyanın əksər nüfuzlu hərbi ekspertləri tərəfindən yüksək peşəkarlıq nümunəsi kimi təhlil edilən bu əks hücum əməliyyatları nəticəsində ordumuz işğal olunmuş torpaqlarımızın qısa zaman kəsiyində 44 gün ərzində azad edilməsinə nail olmuş, yüksək peşəkarlıq və döyüş əzmi tələb edən mürəkkəb relyefli dağlıq ərazilərimizdən düşmənin silahlı qüvvələrini qovub çıxarmışdır. Nəticədə Ermənistan Respublikası kapitulyasiyaya uğramış, Azərbaycan ordusu Ali Başkomandanın rəhbərliyi altında tarixi qələbəyə nail olmuşdur. Hörmətli deputatlar, ölkəmiz daha bir çətin, lakin şərəfli tarixi mərhələni geridə qoydu. 28 il həsrətdən sonra Azərbaycan Respublikasının ərazi bütövlüyü bərpa edildi. Ötən gün paytaxtda keçirilən möhtəşəm hərbi zəfər paradının fonunda Ali Başkomandan bir daha sübut etdi ki, Azərbaycan xalqı və ordusu məğlub edilməzdir. Yeni tarixi mərhələnin başlaması, ölkəmizdə bərqərar olmuş stabilliyin davamlı olaraq hökm sürməsi fonunda Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev dekabrın 7-sində hərbi vəziyyətin ləğv edilməsi ilə əlaqədar
fərman imzalamış və konstitusiyaya uyğun olaraq fərmanın təsdiq olunmaq üçün Milli Məclisə göndərmişdi. Komitəmiz dekabrın 8-də keçirilən iclasında bu məsələyə baxmış və məsələ komitə üzvlərinin razılığı ilə plenar iclasa tövsiyə edilmişdi. Ona görə də Milli Məclisin bununla əlaqədar olaraq hazırlanmış qərar layihəsinə müsbət münasibət bildirməyinizi sizdən xahiş edirəm. Diqqətinizə görə sağ olun. Çox sağ olun Ziyafət müəllim. Bəli, səsə qoyacaq. Ona görə də hörmətli həmkarlar, xahiş edirəm hərbi vəziyyətin ləğv edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin fərmanının təsdiq edilməsi barədə qərarın qəbul olunmasına münasibət bildirin. Şakir müəllim, məlumat verin. Lehinə 14 səs vermişdir. Çox sağ olun, qəbul edildi. Hörmətli həmkarlar, ikinci məsələyə keçirik.